Az probekli deyəndə, bax, birbaşa bu nəzərdə tutulur. Mühərrik birbaşa olaraq mühərrikin iç nahiyəsinin rəngi qıpqırmızıdır. Görürsünüz, zərrə naqar yoxdur. Bu nə deməkdir? Avtomobilin mühərrikinin necə keyfiyyətli yağla işləməsi deməkdir. Bu bizim Koreyka mühərrikimizdir. Chevrolet Malibu mühərriki. Bu da avtomobilin üzərindən çıxan mühərrikdir. Ümumiyyətlə hər bir müştəri bugünkü gün yaxınlaşır bizim servisə. Servisə yaxınlaşan zaman avtomobil mühərrik nahiyədə, sürətlər qutusu nahiyəsində problem varsa, səhərsi gün ürəyində qaranlıq nəsə qalmasın deyə bu vəziyyətdə sökürük. Detalın iç nahiyəsini göstəririk ki, necə az probeklidir. Qardaş, sən buna xərc çəkirsənsə, bil ki, nəyə görə çəkirsən. Və sən avtomobilin üzərinə qoyacaq, sən illərlə əl atasın qulağın dibə birbaşa problemsiz şəkildə sürərsən. Öz servisimizdə qoyulan hər bir detala zəmanət veririk. Satışda belə zəmanət var. Öz servisimizdə qoyulan isə hər biri talon vəziyyətində zəmanət verilir. Nəsə problemsizsə bizim zəmanət müddət ərzində 1 manatsız şəkildə biz o problemi aradan qaldıracaq. Nədən gedir söhbət? Yenə deyirəm, Chevrolet Malibu modelindən gedir.